Kanalımıza müraciət edən Salih Əliyev bildirib ki, o sahibkarlıq fəaliyyəti üçün 2014-cü ildə Access Bank'dan götürdüyü kreditin bir hissəsini devalvasiya səbəbiylə ödəyə bilmədiyi üçün yaşadığı Gəncə şəhəri Mirzə Abbas Abbaszadə 39 ünvanında yerləşən evi həraca çıxarılıb və 57.325 manatla dəyərləndirərək bank evi öz balansına keçirib. Vətəndaş evini yaxın dostunun köməkliyi ilə 60.000 manat ödəyərək almaq istəsə də buna razılıq verilməyib. Təfərrüatlar video reportajda. Əliyev Salih Azadoğlu. Gəncə şəhərində doğulmuşam. Mirzə Abbas Abbaszadə 39 ünvanında qeydiyyatdayam. 48 yaşım var. 48 ildə bu evdə qeydiyyatdayam. Evliyəm. 4 evladım var. Ali təhsilliyəm. ETT-də olan mayor rütbəli zabitəm. Biznes fəaliyyətimiz olubdu. 23 illik böyük bir biznesimiz olubdu. Dondurma şirkəti olubdu. Gəncədən Qazaxa qədər Bərdə, tüm yəni ki bu zonalarda satış olubdu. Hər nəsə bir zaman oldu, devalivasiya oldu, devalivasiyadan sonra problemlər başlandı. Həmin bu problemlərin içində də bizim bu bank evimiz Access Bank'da 2014-cü ildə girov qoyulub, 90.000 dolar pul götürülmüşdü. 2015-ci ilin dekabr ayına qədər, yəni ki, ödəniş olunubdu. İkinci devalivasiyadan sonra ödəniş edə bilmədik. Bankda heç bir güzəştlərə getmədi. Sadəcə nə başladı sakin-sakin işlərini görməyə. Həraca çıxardıbdı. Ekspertiza təyin olunubdu. Evə 90.000 manat. Həraca çıxarılıbdı. Həracda da birinci həracda da qiymət NFT 15%, ikinci də bir sözün 36% qiymət NFT bank götürüb öz balansına keçirdi. Ondan sonra nədən sizin xəbəriniz? Yox, bizim onlarda bizim xəbərimiz yoxdu. Mən də yox idim burada. Mən də Rusiya Federasiyasındaydım. Getmişdim yəni ki işləməyə. Ona görə ki Azərbaycanda da hər şeyimi aldılar. Belə deyim, 3 milyon dollara yaxın mən pulum getdi. Yəni ki hamısını əlimdən aldılar. 2000 belə deyim də sizə bu iş başlandı 2016-cı il, 2017, 2018. Bu 3 il ərzində yəni 3 milyon getdi. Elə bir ki belə deyim də sizə 23 ilə yığılan bir pul 3 ilə yoxa çıxdı. Yəni ki belə deyim də sizə borçlar olduğunu, sonra monopolistlərlə problemlər oldu, monopolistlər yəni ki, beləcən dirədilər, Eldar Mahmudovun dedilər adamları yıx, yəni ki, bunların əlində idi, belə şeylər. Yəni belə də sayran beləcən işlər idi adamlarını. Access Bank belə şeylər elifdi. Mən Access Bank'in may ayında olardı bir 20-21 arası getmişim baş ofisinə, idarə etmənin sədri xanım Yevgeniya Qaşukulina, yəni ki, idarə etmənin sədridir, yəni bura Azərbaycan vətəndaşı döyülüb, Kırgızistan vətəndaşıdır, yəni Vidakopiyadan oxumuşam olan haqqında. Gözəl bir xanım, yaxşı bir xanım, yəni ki, düz onun qəbuluna mən düşə bilmədim. 3 aydan sonra, ona uzun müddət telegramlardan sonra, avqust ayının 12-sində, 2021-ci ildə həmən xanım gəldi Gəncə şəhərinə, məni qəbul elədi. Mən onunla, yəni ki, belə deyim ki, görüşümdən çox məmnun qaldım. Yəni ki, məni çox, yəni ki, biznesə dinləyirdi. Dinləyirdi. Xanım dedi ki, nə istəyirsiniz? Yəni ki, dedim, mən ədalət istəyirəm. Mən 2008-ci ildən sizin bankın, dedim, yəni ki, müştərisi olmuşam. Bu xanım da 2 ildir gəlib Azərbaycana. Yəni ki, 2 ildir olub Avropada. Yəni ki, xəbəri yoxdur Azərbaycanda. Nə olsun ki, indi bu bank Avropa bankidir, amma bankın içində də, yəni ki, korrupsiyonerlər var. Yəni ki, belə deyim sizə, elə işlərini görürlər ki, maklerlərlə işləyirlər də. Allar belə satırlar. Yəni ki, o biznesə tərdi, məni kimi adam Allada bilməzlər. Onun ki, mən tanımayan adam yoxdur Gəncə Basarda. Hər yerdən söhbət gəlir satır. Mən yəni ki, xahiş elədim xanıma ki, bank 60.000 manata alıbsınız da, 57.325 manat alıbsınız. Mən 60.000 manat, yəni halallıq ver, icazə ver, yəni vəkil gəlsin, mənim də bir dostum var xaricdə, ona bir etibarımı verəcək, gəlsin 60.000 manatı bu evi alsın, mən dostumdur da, hava ona qaytaracağım, yenəcəm, özüm bilərəm. Qalan boşda mənim belimdə qalır da, onsuz da siz fərqi yoxdur. Mən əlimdən alsanız, çıxartsanız, yenə də qalan yerdə qalan borç mənim belimdə qalır deyirsiniz də. Mən daha vaxt ola bilər, nə bilim, bəlkə mirasımız çıxdı, bəlkə varlandıq, yəni ki, onda da çıxarsınız o pulu beləcənə. Yəni, mən bunu xahiş elədim, bunun hamısını beləcənə. Xanım da məni dinlədi, bir yarım saat söhbətimiz oldu. Amma belə deyim sizə, xanım dedi ki, bizə cavab verəcək. Cavab da belə deyim sizə, Access Bank'dan baş ofisindən Rəşad adında bir nəfər var, işçidir. Zəng eləyib, ma deyir, elə bil ki, biz maklerdi, nədir beləcənə, yəni ki, da, sən banksan, amma bir yazılı sürətdə bir göndər ki, Əliyev Salih, nə bilim, Əliyev Azad, Əliyev Kifayət, sizin 130 min, yəni ki, da manatdan danışaq, 130 min manat sizin borcunuz var, bunu 25 min manatını sizə biz keçirik, 95 min manat sizdən
pul istəyirik ödəyin, evinizi özünüzə qaytaraq. Sən bana telefonda deyirsən ki, 130 min borçlu, onu keçirik, 95 min manat ödəyin. Manat da demir, 95 min deyir. Bəlkə dolar danışır. Mən nə bilim? 95 min ödəyin, yəni ki, şey dedin, evi qaytaraq özünüzə. Mən də Mahman Rəşad'a deyirəm, Rəşad, bizim 95 miniz olsa, mən gedib kəndi şəhərinə göçəb bir edim, villalarım. Bu evdə, nə olsun ki, mərkəzdə, ev, şərait yoxdur bu evdə. Yəni ki, belə, yəni ki, o da qaytdı, özümü satacaq, nə beləcə, dedim, yaxşı oldu, siz öyle şeylerin olsun indi. Yəni bizim, mən demirəm bizi bağışlasın, 60 min manata gözümüz olaq. Mən yenə deyirəm, bizim özümüzdə pulum yox, dostum var, xaricdədir. Bir itibariyyəmə göndərəcək bir vəkilə, alacaq da formu tonulacaq, onlardan qutarıldı, getdi. Yəni ki, dostumdur, mənə vaxt qaytaracaq onunla, Allah, onunla mənim problemim. Ta, burada nə bankin problemi olacaqdır, nə icra xidmətin. Bir də icra xidmətindən çox belə möhkəm, yəni ki, bilən tədiyim sizə, nərazı, çox nərazı. Bəli, Gəncə icra idarəsində adı da rəis yoxdur, oran rəisi var idi, Nizami Qocab çox gözəl bir insan, çox gözəl bir insan. Yəni ki, belə deyim, polis polkovniki, yəni ki, belə nətər deyim sizə, bizim onunla tanışdığımız var idi, yəni heç bir, sizə deyim, böyük bir tanışdıq yox ha. Dostlar var idi, yəni ki, yaxşı dostlar, yəni ki, o polkovnik mənə deyirdi Salih müəllim, yəni müəllimlə danışırdı polkovnik. Hörmət qoyurdu, tanıyırdı, bilirdi ki, adamın alanın kökü var axı onların, Nizami Qocayevin kökü var. Yəni ki, beləcə, o çıxıb gələndən sonra indi orada bir oturubdur, əlamdardır, familiyasını bilmirəm, bir müahidə qorxu gəlir. mən mayor rütbəli, mən 3 dənə ali təhsilim var, mən kadr və ofiserim, hüquqşünasam, sən şey gəlirsən, adın, hədə qorxu gəlirsən orada, yəni ki, beləcə nə, yəni beləcə nə. Yəni, onların istəyi odur ki, belə adın ona. Daha deyib, boşaldacaqsın evi, nə tər var elə deyirəm, geçitsinlər. Dedim ki, xeyr, boşaltmayacağım. Boşaltmayacaqsın, deyir, beləcək, eləcək, yəni beləcək. Bir izahat deyir, yaz deyir, boşaltmayacağım, beləcək. Dedim, mən nə izahat yazacağım? Ayın 10-da gələcəksən boşaltmağa. Onda izahatı yazılacaqdır. Ay, oyundan yazsın, başladı yandakine deməyə, ədəbay, konvoy çağır oradan, şey adında, mərkəməyə apıraq biləcəni, elə bil, mən burada cinayətkarıyım, terörist idim, nə idim, yəni şey adına. Yəni, elə şərait yaradırdı ki, şey olsun. Bir sözlə, söz mənim sözüm oldu, mən heç bir izahat yazmadım, dedim, izahatı ilə yazaram ki, ayın onun da hər şey biləcək. Elə də yazdım, yəni ki, çıxdım oradan, yəni ki, beləcənə. O da qayt dedi ki, ayın onu toplu tüfəyli gedərik, beləcənə, dedim, heç nə, gəldi o toplu tüfəyli. Hörmətli azərbaycanlılar, hörmətli xalqım, mən kimi bilirəm, çox belə adamlar var, insanlar var, problemlərə düşüblər, ayvından utarırlar, nə bilim, imkan yoxdur, hüquqi tərəfləri də nə bilim, bilmirlər, yəni ki, hər yerdən qapılar bağlanır, baxmırlar, eləmirlər. Yəni ki, belə deyim sizə, mən prezidentimlə xahiş edirəm, yəni ki, hər şey onun əlindədir, o əmir verəcəkdir. Ədliyyə nazirinə də, Daxili İşlər nazirinə də, başqa qurumlara da, hansı bu işlərlə belə bağlıdır, bank sisteminə. Yəni ki, mən demirəm, məni bağışlayın, mən heç nə istəmirəm. Mən istəyirəm ki, ədalətlə olsun, 78-30-la 2014-cü ilin sentyabr ayında pulu götürmüşəm, 90 min dolları, 73 min manat eləyib. 35 min manata yaxın pul ödəmişəm 2015-ci ilə qədər. 60 min manatı mənim dostum gəlsin, ev alsın, mən onu istəyirəm, başqa heç nə istəmirəm. Mən Əliyeva Kifayət Süleyman qızı, Mirzə Abbas Abbaszadə 39 ünvanda yaşayıram. Mənim xahişim odur ki, bizim problemimiz ev problemidir. Bizim ev problemimizi həll etsinlər. Yoldaş prezidentimizdən, İlham Əliyevdən, Mehriban xanım Əliyevadan, Sevinç xanımdan mən çox xahiş edirəm. Onlara minnətdarlığımı bildirirəm. Bizim evimizi özümüzə bərpa eləsinlər. Bizim getməyə heç bir yerdə, heç 2 metrə torpağımız da yoxdur. 84 yaşlı xəstə, şikast, qıçaları iflic olan bir kişidir öydə. Onu mən hara aparmalıyam, harada saxlamalıyam, kimin qapısına getməliyəm. Bizə xahiş edirəm, yenə xahiş edirəm prezidentimizdən, İlham Əliyevdən, Mehriban xanım Əliyevadan, Sevinç xanımdan bizə evimiz barəsində bizə köməkli yetsinlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.